Hörmətli izləyicilərimiz, sizlərə Masazır dairəsinə ən yaxın bir məsafədə yerləşən bir ev çəkib təqdim edirəm. Çıraqlı məhəlləsində, dəyərli izləyicilər. Masazır qəsəbəsi, Çıraqlı məhəlləsi. Masazır dairəsinə yaxın. Masazırın kuruğundan Araz marketin yanından sağa dönəndə baxın orada yerləşir. 40 min manata. Girişdən solda yerləşir mətbəx. Sağda hamam sanuzel. Qazı, suyu, işığı çəkilib. Kanalizasiya mərkəzi kanalizasiya sistemi. Bura qonaq otağıdır, hörmətli izləyicilərimiz. Proyekt biraz məsələn otaqdan otağa girişi var. Mətbəx məsəl üçün girişlər belədir, amma bugünkü gün bu qiymətə başqa bir ev də yoxdur. Qiyməti 40 min manatdır. Kombi xəttlərinə qədər çəkilib. Yaxşı endirim olacaq, yaxşı endirim olacaq. 40 min manatdır qiyməti. Sənəd torpağın çıxarışıdır, dəyərli izləyicilər. Təyinatı ehtiyat fondudur. Kürsülü evdir, hörmətli izləyicilər. Yəni bugünkü gün üçün bax belə balaca həyət yan sahə mi deyim, nə deyim. Məsələn, burada kombinizi quraşdırarsınız, paltar asa bilərsiniz, nə edə bilərsiniz. Orada da əlavə əşyalarınızı qoya bilərsiniz. Belə bir məhəlləsi var. Masazırda, Masazır dairəsinin yaxınlığında. Krişaları bir deyil, ayrı-ayrılıqdadır. Evlərin də arasında bir yəni məsafə var, yəni birləşik evlər deyil. Belə, qiymət 40 min manatdır. Sənəd torpağın çıxarışıdır. Sağ olun.